Hər vaxtınız xeyir olsun Günel. Bəli, düz qeyd edirsiniz. Artıq bugün 6-cı gündür ki, burada Ağdam-Xankəndi yolunun başlanğıcında hansı ki Rusiya sülh məramlı kontingentinin müvəqqəti dayandığı postun qarşısında dayanmaqdadır. İki yük maşını içərisində də 40 ton un və təbii ki bu yük avqustun 29-unda yola düşmüşdü və artıq 6-cı gündür ki, yenə qeyd edirəm ki, burada dayanıb gözləyir. Bu saata qədər hələ Rusiya tərəfindən hər hansı bir informasiya verilməyib. Yəni bu yüklərin bəlli bir nöqtəyə qədər çatdırılması ilə bağlı bir yeni bir xəbər yoxdur. Amma günün başlanğıcıdır. İndi başlamışıq günə və bizə bu saatlara qədər ən son məlumatlar nələrdən ibarətdir? Bunu daha ətraflı çatdıracaq şəxs var və Qızılay Para Cəmiyyətinin vitse prezidenti Qafar Əsgərzadə. Qafar bəyim, xoş gördük sizi. Xoş gördük. Nə deyə bilərsiniz? Artıq 6-cı günə başladıq və indiki vəziyyətdə yeniliklər nələrdən ibarətdir? Bəli, 6 gündür bizim Qızılay Para Cəmiyyətinin həm əməkdaşları, həm könüllüləri burada öz humanitar xeyirxah missiyasını həyata keçirmək üçün vəzifə başındadırlar. Əlbəttə ki, qeyd olunduğu kimi əsas məqsədimiz Qarabağ iqtisadi zonasında Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi ərazidə erməni sakinlərə ərzaq yardımını çatdırmaqdır. Konkret olaraq 40 ton unun və bununla bağlı komandanlıqla bildiyiniz kimi artıq neçə gündür danışıqlar aparılıb, onlar bizdən zaman istəyiblər. Lakin hələ indiki ana qədər məlumat yoxdur, amma ümid edirik ki, tezliklə bu məlumat olacaq və bizim bu xeyirxah addımımız, bu xeyirxah missiyamız düzgün dəyərləndiriləcək və onlara deməli həmin yardımların insanlara çatdırılması üçün şərait yaradılacaq. O halda bizim könüllərimiz hazırdılar bu vəzifəni icra etməyə. Qorxan, ilk başlarda qondarma rejiminin təxribatçıları belə bir iddialar səsləndirirdilər ki, güya gələn məhsulun vaxtı keçib, istifadəsi üçün ümumiyyətlə yararsız. Əslində burada biz prosesi gördük, sertifikatlar təqdim olundu. Bununla bağlı nə deyə bilərsiniz qısaca? Artıq siz cavabını verdiniz. Bunlar o tərəfdən səslənən fikirlər tamamilə yanlışdır. Çünki məhsullar, məhsullar görürsünüz kimi yenidir. Onların sertifikatları da var. Kimdəsə bir şübhə varsa gəlib özləri də yoxlaya bilərlər. Yəni bunun tam əsası yoxdur. Aydın, çox sağ olun Qafar, mən minnətdarıq bir daha sizə. Bəli Günel, biz də ərazidəyik və ən son məlumatları vaxtaşırı tamaşaçılarımızın diqqətinə çatdıracaq. Sonda bir məqamda diqqətinizə çatdırıb, bundan öncəki efirlərdə də biz söylədik ki, dayandığımız yol olduqca əhəmiyyətlidir və bu yol Ağdamın mərkəzindən keçməklə Qarabağ iqtisadi zonasında bir neçə şəhər və rayonu birləşdirir və həmin məhz bu yolun infrastrukturu, yəni yenilənir, işıq dirəkləri artıq basdırılıb, ərazi işıqlandırılır. Bundan sonrakı prosesdə də yolun yenidən təmiri və bərpası nəzərdə tutulur ki, bu cür yüklər və bu cür ümumiyyətlə daşımalar gələcəkdə də həyata keçirilsin. Onda qeyd edim ki, hazırda elə görürsünüz ki, Qızılay Para Cəmiyyətinin nümayəndə heyəti buradadır. Onlar elə ilk gündən burada dayanıblar. Dinc şəkildə təbii ki, ümumiyyətlə Qızılay Para Cəmiyyətinin siyasətlə heç bir əlaqəsi yoxdur. Onların konkret məqsədi və missiyası var. Bu missiyanın da nədən ibarət olduğunu biz dəfələrlə dünya ictimaiyyətinin və tamaşaçılarımızın nəzərinə çatdırırıq. Hazırda buradayıq. Bundan sonra nə baş verəcəksə irəliləyən saatlarda və biz bütün prosesləri xəbərlərin içərisindəyik və anbaan həmin xəbərləri ayrı 24-ün tamaşaçılarına çatdırmağa davam edəcəyik. Hələlik sözü mərkəzə ötürürəm.